Neyi mənə hədə almıq tacı? Yenə də cinayət etmişəm, axı kimi qarət etmişəm. Qurmuşam özümün eyni, mən nə qəbahət etmişəm. Bu şərə dörtdana düşmüşəm, dörtdana düşmüşəm. Aha, deyim, aha demişəm, şərə dörtdana düşmüşəm. Ay, zəncirləri qıra bilmirəm. Vay, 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 vay. Yadigar oğlan geçsin rəhmətə, bir nəfər yadigar oğlan. Ay, darıda qalan
çalışanlar inşallah şahanı tapsın. Her hasalı el sonarlı anasın. Kesin köylelerde doğdu kalmasın. İnşallah oluyor.